Hər günü 20-20 olan əsas buraxılışın qısa anonslarına diqqətinizə çatdıraq. Tovuzda qadınların törətdiyi qəzada bir kişi öldü. Tüpürüm sənə kişiliyinə, sən bura pul almağa gəlibsən, yoxsa... Aksuda 3 dost yaşlı qadına güclərini göstərdi. Axırda dedilər ki, bu ölübdür, gəl bunu yapıraq atar çaya. Azərbaycanda sağlamlıq imkanları məhdud olan gənclər də hərbi xidmət keçəcək. Xidmətə yollanan 29 fiziki qüsurlu əskər vətənə necə qulluq edəcək?